Turade, faktiki olarak Azerbaycan'da 2 ilə yaxındır ki pandemiya hüküm sürür və yenə hükümet nümayəndələri tərəfindən və ya bir sıra ekspertlər, həkimlər tərəfindən 3-cü dalğa, 4-cü dalğa, 5-ci dalğa, bu dalğanın anonsları verilir. Vaksinləşmə prosesində problemlər yaranır, hansı ki bir sıra vaksinləri xarici ölkələr qəbul etmir. Ümumiyyətlə bu pandemiya dövründə bu əhalinin çəkdiyi zülmün nəticəsi nəyin hesablanır? Biz bu pandemiya indi adı üstünde de dünyanı bürümüş epidemiyada ona göre pandemiya deyilir. Yani düz indi bütün ölkələr əziyyət çəkdi. İçi biz qarşı həm iqtisadi, həm sosial, həm münasibətlər baxımından bir çox hallarda xeyli dünya iqtisadiyyatda geri getdi. Düz indi Azərbaycan Qarabağ müharibəsi də bu dönəmə düş gəldi və biz deyə bilərik ki, hardasa bu bizim üçün uğurlu il oldu bəlkə də. Bəlkə də Qarabağ müharibəsi dönəmində pandemiyanın dünyanın başını qatmasının özündə bir uğur var idi. Amma hər halda Azərbaycanda mən düşünürəm ki, bu prosesdən digər dövlətlərdən daha çox bəlkə də əhali olaraq da problem yaşamağımız məmurların bu sahədən xəbərsiz olmaqları, bu sahə üzrə bizim mütəxəssislərin olmaması və qərarların regiona, Azərbaycana görə deyil də, məsələn, kim neynədi, biz onu təkrarlayaq, kimi bir xətt tutulması, operativ qərargahın səriştəsizliyi bəlkə də bir çox hallarda bizim əhalinin lazımsız yerdə lüzumsuz əziyyət çəkməyindən səbəb oldu deyə düşünürəm. Yəni, düzdə mən demirəm, indi, məsələn, karantin olmasın, məhdudlaşdırma filan olmasın, amma mən düşünürəm ki, operativ qərargah buna bu dönəm-dönəm çevik reaksiyalar verə bilmir. Yəni, açma, bağlama, məsəl üçün karantin şərtləri, insanların həyatını daha yüngül bu pandemiya dönəmində daha nisbətən yüngül keçirilə biləcək şansları xeyli qaçırdılar. Amma göz toy söhbətləri var idi. Biz may ayından bağırırıq ki, toylara icazə vermək lazımdır, havalar istilənib, açıq havada toy yas mərasimləri filan, amma hələ təzə-təzə toy icazə verir. Hələ yas mərasimlərinə tam icazə verilməyib, kino teatrlar açılmayıb, teatrlar açılmayıb. Məsələn, orada işləyənlərin məscidlərə pasportlar tələb olunan ki, o pasportlar cəmiyyətdə anlayış yoxdur ki, bu nədir, necə olacaq filan. Və yaxud da vaksinasiya prosesi gedir, amma vaksinasiyaya inandırmaq üçün bir addım atmır hükumət, nə tam bu sosial çaxlar çəkir, nə inandırmağa çalışır. Əksinə, Ramin Bayramov çıxır, deyir ki, vaksindən kim olsa pulunu verəcəyik. Sonra təşkil edir. Ondan sonra da, məsələn, mənim ətrafımda kifayət qədər adamlar var ki, aparıb pulunu verirlər ki, iğnə vurulmuş kimi göstərilsin, ki, iğnəyə vurmayın, inanmırlar, vaksinlərə inanmırlar. Xahiş edirəm, bu söz bir təkrarlayardınız. Yəni ki, kifayət qədər insanlar var ki, pulunu verirlər ki, bizə vaksin vurdurulmasın. Yəni, bu dünyanın, Azərbaycanın çox yerində var və insanları da qınamıram. Niyə qınamıram? Çünki insanlar inanmır bu sistemə, inanmırlar Ramin Bayramlının vurduğu vaksinə və insanlar da vaksinə inandıracaq addımlar atılmır. Hə, mən inanıram mı? Mən inanıram. Məsələn, Pfizer var. Bu, Avropa istehsalı olan vaksinlərin vurulmasının əleyhinə deyiləm. Amma Sinovac-ı Çinin özü deyir, effektivdir, biz də Sinovac vururlar. Sputnik V-ni Avropa qəbul eləmir ki, mən bunu vaksin kimi hesab eləməyəcəm, bizim cəmata Sputnik vururlar. Və yaxud da ki, insanlar, məsəl üçün, bu istənilən vaksinin, məsəl üçün, o öldürmə faizi var, 0-0-0 neçədə bir, yəni istənilən. Amma, məsəl üçün, bizdə bir gənc adam, səhv eləmirəmsə, vaksinasiyadan sonra dünyasını dəyişdi, ona bir çıxıb aydınlıq verən olmadı, izahat verən olmadı. İnsanlar da qalıb taliyyəni ümidlə. Məsələn, qeysən vaksin vurdurmağa, səndən soruşmurlar, bir kağıt istəmirlər ki, xəstəlik keçirmirsənmi, keçirməmsənmi, bəlkə sənə olar, bəlkə olmaz biliriz. Bu məsələlər insanlarda inamsızlıq yaradır və heç kim vaksin oluna bilmir. Ona görə də indi hələ rəsmi statistikaya görə səhv eləməmişsin, ümumilikdə 1 milyondan biraz artıq adam vaksinləşib, əhəlin onda biri. Yəni, hükumətə belə davranması normaldır mı? Normal deyil, bacardıqlar budur da. Yəni, indi deyir, atan acından öldü, var eləyəmədi. Yəni, bunlar bacardılar eləmədilər. Bu qədər bacardılar. Və biz də onu deyirik ki, bu bacarmayan insanları göndərib, bacaran insanları gətirmək lazımdır. Şərt deyil, müxalifətdir. Elə öz hissələrində var, kifayət qədər bu sahəni bilən həkimlər var,
virusologlar var və yaxud bu prosesləri bilən insanlar, onları gətirin iş başına. Yoxsa iş bilməyəni gətirilir iş başına, o da eksperiment edir insanların həyatı üzərində. Yəni, müxalifətin bununla bağlı, yəni, hükumətə belə bir kadr təklif edici potensialı var mı? Niyə yoxdur? Əziz, müxalifət elə əhalinin 90% müxalifətdir. Yəni, şərtdir bəyəm müxalifətdən gəlsin. Adi insanlar var. Yəni, bilirsiniz, yəni, məsələn, siz jurnalistsiniz. İndi siz özünüzə etiraf eləsəniz də, eləməsəniz də, içinizdə bilirsiniz ki, yazılı mətbuatda lider kimdir, bax, YouTube-da lider kimdir, televiziyalarda, hamı hər şeyi bilir. Yəni, bu bu tibb sahəsində də, tibbi sahədə də hamı bilir ki, kimin mütəxəssislik dərəcəsi nə qədərdir, kimin bu sahədə bilgisi nə qədərdir, virusologiya sahəsində nə qədərdir, epidemiologiya sahəsində nə qədərdir, məsələn. Yəni, hamı bilinir şərt deyil ki, Turalın partiyasından Turalın qovumu və ya kimsə qovumu olsun. Yəni, bu işi bilənə, işi biləndir, çürək ver, çürəksiyə 5-də artıq da, düzdür. Yəni, bu işi biləni gətir başa qoydu. Yoxsa Ramın bayramında elə tutublar ki, güya Ramın bayramlı əvəz olunmaz kadrdır filan. O da özün bir 5-6 nəfəsli xanası var, onu dolandırmaqla məşğul olur məsələn. Tura bəy, Azərbaycan cəmiyyəti son 2 ildə bir qədər çətin bir yoldan keçdi və keçməkdə davam edir. Pandemiyanın başlaması, müharibə, sonra insanlar arasında sosial-iqtisadi durumun aşağı düşməsi. Və indiki bir məqamda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi açıqlayır ki, son 3 ildə, hansı ki bunun 2 ili mən qeyd etdiyim sayı vaxtı düşür, 17 min əsassız təqaüdən pensiya kəsilib. İndi biz başa düşdük bu pensiyası kəsilən vətəndaşlar onsuda yenə hansı durumda olacaq. Bəli. Bu məmurlarla mübarizə heç olub. Yəni, 17 min adama əsasız ədini vermək asan məsələ deyil. Əvvəla qeyd edeyim ki, Azərbaycan 2 il deyil, 20 ildən artıq ağır vəziyyətdə yaşayır. Yəni, mən nisbətdə deyil. Yəni, bir. İkinci də, bilirsiniz, əslində, Sahil Babayev 17 min əsasız deyir. Əslində, onun orada nazir olmağın özü əsasız bir şeydir, anormal bir şeydir. Yəni, o qabiliyyətdə, o bacarıqda, o səviyyədə olan bir adam gəlib əhalinin ən həssas təbəqəsi olan, yəni də yaşlılar, qocalar, əllərlə məşğul olan, ən zəif təbəqəsi, həlqəsi olan insanlarla işləyir. Adam da fəxr edir, gündə rəqəm artırır. Elə bil ki, dünya rekordu 17 min, 16 min, 20 min biz adamın 50 min ləğv elədi. Yaxşı elədim. Bə o 20 min adamın dolanışığı üçün nə elədi? 20 min adama saxtakarlığı kimi? Saxtakarlığı ifşə edirsən. Və indi ora gələcəm. Saxtakarlığı ifşə elədin, 17 minin gəlirini kəstin. Lap yaxşı. 17 min saxtakar əlildən 17 min yoxsul çıxartdın. Düzdür, təzdən o yoxsullara təzdən sən baxmalısın. Deyil, dolanırdı da. Nə zülüm düşmüşdü. Bu 17 min 50 min, 50 kağızını kim vermişdi? Dövlət vermişdi. Səlim Müslümov atasının adını peçatla vurmurdu ki ola. Vurmurdu ki Səlim Müslümov. Vurur da zəbizdən Resulət Sosial Müdafiə Nazir. Düzdür, mən neyiniyim ki səndən qabaq ki rüşvət xoru idi və yaxud səndən qabaq ki korrupsioner idi. Və vətəndaş, ümumiyyətlə, vətəndaş-dövlət münasibətlərində belə konfliktlər yaranlanda vətəndaş haqlı sayılır. Vətəndaş, bax, vətəndaş indi sabah həmin əlliyi ləğv edilən, istənilən vətəndaş gedib Avropa Məhkəməsinə verirsə ki, dövlət məni aldadıb, mənə bu əlliyi ömürlük vermişdi və təzdən gəldi, ləğv elədi. Düzdür, dövlətlə münasibətdədir. Dövlət şəxslər deyil, dövlət dövlətdir. Sahil olar, sabah bir başqası olar, bütün bir başqası olar, o hər gələn yenidən qayda yazmır ki, ki, qədəş, bu dövlət mənə aldadıb, mənə ömürlük, əlillik verib, sonra da ləğv edib. O verəndə dövlətdir, ləğv edəndə dövlətdir. Versə məhkəməyə kim udacaq? Yəni, normal bir Avropa məhkəməsi, insan haqları məhkəməsi. Yəni, bunu düşünmürlər və 17 min adama siz demiş, verilən o saxta əlliyi verilən neçə həkim tutuldu, o komissiya neçə komissiya üzvü tutuldu filan olundu. Biz demirik, hamısını tutulsunuz. Yəni, ay Salim əlim, insanlar acdır, dolanışıq yoxdur və bu və digər yolla əlilliyi alıblarsa, pul da dövlət büdcəsindən gelir. Zaten o insanların haqqıdır, düzdür. Kimin haqqıdır? Neftdən gəlir o pul. O neft də hamımızındır. O saxtakarlıq edən əlinin də neftidir, sizin də mənimdir. O da payını elə alır da. Ziyan Məhmədov kimi gelib uğurlaya bilmir. Rövnək Abdullahibin oğlu kimi 2 milyonluq saat ala bilmir. Bu da 130 manatdan, 230 manatdan dövlətdən neftdən ona düşən payı bir təhər alır. Niyə qarşısını alır sanki? Düzdür? Salih Babayın sürdüyü hər kəs ayağına, yorğana görə uzatmalı deyil mi? Məncə onda Sahil müəllim də ayağını yorğanına görə uzatsın da şey alsın, Nazlıfan sürsün. Niyə BMW sürür? 200 minlik BMW. Gelin Sosial Müdafiə Nazirliyinin qarşısından buradan çıxan. İndi bəlkə buna baxıb yığışdıracaq. 200 BMW durur, üstə gələndə 1 milyondan artıq qiymətləri var.
Yəni nə təbii 130 manatı çox görürsən xalqı, özün isə gəzirsən 200 minlik maşınlarda. Hə? Problem maraqlı tərəf budur ki, bizdə yenə qayıdıram son 2 ilə hüquq mühafizə orqanları bir çox insanları həbs edir, vəzifələri həbs edir. Müxtəlif şayələr dolaşır. Onların məhkəmə prosesləri mətbuata da açıq deyil. Nə baş verildiyi də bilinmir. Lakin qeyd etdiyiniz bu korrupsiya rüşvət halları davam edə gedir. Bilirsiniz, bu yani, normal hadisə deyil mi bu? Bilirsiniz, mən sizə bir şey deyim. Baxın, fikirləşin ki, iki qardaş bir bacıdırlar. Qardaşın dolanışıq yoxdur. Qardaşın biri gedir, oğurluq eləyir, gətirir bacısını və qardaşını yaşadır, dolandırır bir müddət. Oradan oğurluyur, buradan oğurluyur. Sonra o qardaşı tuturlar, aparırlar içəri. Ailəyə baxmalı bu bir qardaş. Hə? Bu bir qardaş yenə iş yox, güc yox, neyəcək? Məcbur da oğurluq eləməyə də düzdür. Nə olsun ki, qardaşını tuturlar? Başqa yolu yoxdur. Ya acından öləcək, hə? Ya da tutulmağı risk alaraq həyatı. Yəni bu sistemi dəyişmədən bir korrupsiyoneri tut, o birisi gələcək. O biri korrupsiyoneri tut, o birisi gələcək. Bu birisi korrupsiyoneri tut. Yəni yanaşma dəyişməsə, sistem dəyişməsə, bu məsələlərə köklü baxılmasa, sabah sizi də gətirin, mən qoyum, nazir qoyaq. Yəni eyni şey. Çünki yuxarıdan kimsə sizdən istəyəcək, aşağıdan vermək. Yəni bu almasan vermə. Verirsənsə ardın salmalısın da rüşvət. Və yaxud da ki, varlı yaşamaq, 200 minlik maşını sürmək istəyirsənsə, oğurlamalısan. Yəni, amma sistem dəyişsə, yanaşma dəyişsə, hə, onda olar. İndi oğurluğun qarşısını almaq üçün və yaxud da korrupsiyanın, rüşvətin qarşısını almaq üçün sistemi dəyişmək lazım. Yanaşma. Sistemi dəyişmək bizim bəzən də deyəndə, ya, bu da görürsünüz, bunların davası hakimiyyət davası. Hə, hakimiyyət davası deyil sistemi dəyişmək. Heç də hər dəfə sistem dəyişilməsi, hakimiyyət dəyişilməsi demək deyil də, düz deyil. Hakimiyyət eyni hakimiyyət qala bilər, idarə etmə metodunu dəyişir. Yaxşı, qalsın siz, gəl qalsın Sahil Babayev, qalsın bu hakimiyyət, bu iqtidar. Sistemi dəyişin, yanaşmanı dəyişin, vətəndaşa rəqib kimi, düşmən kimi yox, baxılmalı olan, dolandırılmalı olan bir vətəndaş kimi baxın da, hə? Məsələn, əlilə Sahil Babayev bütün əlillərə cinayətkar kimi baxır, korrupsiyoner kimi, bandit kimi baxır. Amma baxsa ki, amma baxsa ki, cəmiyyətin ən zəif təbəqəsi kimi baxsa, dolanışıq üçün bəlkə də saxtakarlığa əl atan bir yazıq insan kimi, sistemin qurbanı kimi baxsa, onda bu qədər qəddar addımlar atmaz. Tabii, mən yekunda bir məsələyə də toxunmaq istəyirəm. Sizin fikrinizcə Azərbaycan pandemiya sahəsində, yəni pandemiya ilə bağlı növbəti qapanmaya getməlidirmi? Valla indi bu gündə bu virusun bir ştamı çıxır, alfa var idi, indi beta çıxır, bu sabah qamma çıxacaq, yəni indi Yunan hərfləri çox da düzəcəklər ora. Bilirsiniz, bu vəziyyətə görə baxır, amma biz qapana da bilərik, təzdən sərbəstlik də ola bilər, amma burada niyyət xalqın təhlükəsizliyi və rifahı olmalıdır. Əgər niyyət olursa, hər yol məqbuldur, amma niyyət yox, siyasi aktivliyi var, qapanaq, və yaxud da futbol var, açılaq, və yaxud da Formula 1 varsa, qapanmanı ləğv edək, tədbir var, 6-cı bazar günlər avtobus işləsin, tədbir yoxdur, insanlar evində otursun, belə olmalı deyil. Hədəf insanların sağlamlığı, təhlükəsizliyi və dolanışığı olacaqsa istənilən addım atmaq məqbuldur. İstənilərsən, qapanarsan, Avropada qapanır, açılır, bax, gör bir səs çıxan olur. Yox, niyə? Çünki çoxu düşünür ki, bu addımlar o insanların sağlamlığı üçün, rifahı üçün lazımdır. Amma bizdə bu bir çox halda qapanmalar, məhdudiyyətlər filan nə? Ya aliqaxların cibinin doldurulmasına xidmət edir, ya siyasi situasiyanın yatırılmasına xidmət edir, ya iqtidarın hansısa siyasi maraqlarına xidmət edir, bir dənə marağı olmayan burada vətəndaşdır. Vətəndaş nəzərə alınmır. Yəni, vətəndaş nəzərə alınan istənilən addımın nəticəsində vətəndaş duran, mayasında vətəndaş duran, vətəndaşa qayğı duran istənilən addım biz dəstəkləyir. İstəyirlə sərt qapanma olsun, yumuşaq qapanma olsun, amma biz bilək ki, bu niyyət Ramin Bayramlının məsələn, testlərini satmaq deyil və yaxud da hansısa bir aliqarxın xəstəxanasına müştəri yığmaq deyil. Məqsəd insanların doğrudan rifahlı yaşaması, sağlam yaşaması. Məqsəd bu olandan sonra istənilən addım atmaq olar.